İndi təqdim edəcəyimiz reportaj paytaxtın Qaradağ rayonu ərazisində Lökbatan Qobu yolunun 3-cü kilometrliyində salınan Qobu Park yaşayış kompleksindəndir. Bu ilin mayında istifadə verilən bu kompleksdə daxil olmaqla 9 ayda 2900 məcburi köçkün ailəsi evlərlə, mənzillərlə təmin edilib. İlin sonuna qədər əlavə 2800 ailə də bu sevinci yaşayacaq. Mənim adım Fidandır. Mən Ağdam rayonundan məcburi köçkünəm. Biz əvvəllər çox pis şəraitdə yaşayırdıq. İndi isə çox gözəl evimiz var. Bu evi bizə prezidentimiz İlham Əliyev və onun xanımı Mehriban Əliyeva verib. Mən indi həm də gözəl, işıqlı bir məktəbdə oxuyuram. Mən söz verirəm ki, yaxşı oxuyacaq, ölkəmizə layiqli vətəndaş olacağam. Fidan 32 saylı Ağdam Tam Orta Məktəbinin 4-cü sinif şagirdidir. Onun kimi onlarla yaşıdı, ailəsi ilə birlikdə Qobuda məcburi köçkünlər üçün salınan yaşayış kompleksində məskunlaşıb. İndi yeni evləri ilə yanaşı 624 şagird yerlik yeni məktəbləri də var. İbtidai sinif müəllimi xanım Məhərəmova deyir ki, bura gələnə kimi Dərnəgül qəsəbəsində çalışıb. Sevinir ki, artıq müasir şəraiti olan məktəbdə dərs deyir. Biz belə işıqlı sinif otağında dərs keçirik. Uşaqlarımız da buna çox sevinir. Bu bizim dərsimizin keyfiyyətinin daha yüksək olmasına, bizim daha yaxşı çalışmamıza, enerjimizin daha yüksək olmasına bir təkan verir. Məcburi köçkünlər üçün Qaradağ rayonu ərazisində Lökbatan Qobu yolunun 3 kilometrliyində salınan Qobu Park yaşayış kompleksində artıq bir neçə aydır ki, həyat qaynayır. 11-9 mərtəbəli yaşayış binasından ibarət bu şəhərcik ümumilikdə 1026 ailə üçün nəzərdə tutulub. Mənzillərin çoxu artıq sahiblərini tapıb. Bu sevincdən İsmayılovlar ailəsinə də pay düşüb. Müqayisə edə bilməz dərəcədə fərqlidir. Zülmətdən sanki bir işıqlı bir aləmə düşmüşük. Uşaqlar pəncərə bilir nədir. Siz inanmayacaqsınız, amma mən ilk evə soruşsanız nə almışsınız? Mən dipçək almışam. Mənim pəncərəm olacaq demişəm uşaqlar. Dipçəklər hazırdır, günəşin altında sevinirlər uşaqlar. Füzuli rayonuna məcburi köçkün olan ailədə iki musiqiçi yetişir. Sevinç xanım 3 otaqlı mənzillə təmin olunmalarına ən çox buna görə sevinir. Çünki övladları dərslərinə daha yaxşı şəraitdə hazırlaşırlar. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə xüsusi minnətdarlığımızı bildiririk. Dərin minnətdarlığımızı, təşəkkürümüzü bildiririk. Birinci vitse prezident Mehriban xanıma, bizim bu uşaqlara yaratdığı şəraitə görə, ümumən qaçqınlara, bütün köçkünlərə, yaratdığı şəraitə görə. Şəhid anası Şəmsiyə Mehdiyeva da minnətdarlıq hissi ilə danışır. Deyir ki, illərdir xəyalını qurduğu kimidir yeni mənzil. Otaqların geniş və işıqlı olması onu daha çox sevindirir. Bu barədə nə qədər ürək dolusu danışsa da, doğma torpağını unuda bilmədiyini də xatırladır. Çox xoş günlərim olub, övladlarımın toyuna sevinmişəm, nəvələrim olub sevinmişəm. Amma bu evi aldığım kimi, sevindiyim kimi 25 ildə sevinməmişdim. Öz torpağımızda da bizə düzəldəcəklər, bizə belə bir şərait yaradacaqlar. Biz o günü gözləyirik və inanırıq ki, həmən gün gəlib çatacaqdır. Qobu Park yaşayış kompleksi bu ilin may ayında məcburi köçkünlər üçün salınmış sayca 98-ci şəhərcikdir. Buradakı minlərlə mənzil özəl şirkətlər tərəfindən inşa edilib. Bu isə belə şəhərciklərin salınmasında bir ilkdir. Qobu Park yaşayış kompleksi də daxil olmaqla 9 ayda 2900 məcburi köçkün ailəsi evlərlə, mənzillərlə təmin olunub. İlin sonuna qədər əlavə 2800 ailə də bu sevinci yaşayacaq. Bütün bunlar məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlərin nəticəsidir. Günel Feyzullayeva, Elçin Tağıyev, Lalə Məmmədova, xəbərlər.